Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Ve sallallahu ala seyyidina ve nebiyyina Ebil Kasim Muhammed. Allahumma salli ala Muhammed ve alihi Muhammed. Ve alihil ma'sumin ellezina zahaballahu anhumur ridz ve tahharahum tathira. سيما الإمام المبين تقية الله في الأراضين عجل الله فرجه الشريف ولعنة الله على أعدائهم أجمعين إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي إمام زمان أغنن سلامة لغة وتعزيل ظهوري كن صلوات ذكر لي اللهم صل على محمد وآله. Al-İmran suresinin 19. ayəsində və 85. ayəsində dinin, Allah yanında məqbul sayılan dinin nədən ibarət olması haqqında ayə var. 19. ayədə buyurur ki, İnnəd-dinə indəllahil-islam. Allahın qəbul etdiyi din İslamdır. Və mən yəbtəqi qayrəl-islami dinən, 85. ayədə buyurur ki, hər kəs İslamdan başqa bir şeyi din kimi qəbul etsə, fəllən yuqbələ minhu, əbəda ondan qəbul olunmayacaq. Və huvə fil ahirəti minəl xasirin, üstəli o qiyamət günü ahirətdə ziyankarlardan olacaq. İslam Allahın qəbul etdiyi dindir. İslam Allahın qəbul etdiyi dindirsə, bəs İslamdan qabaqki dinləri Allah qəbul eləmirdi. Yahudilərin dini olub, xristiyanların dini olub və onlar necə? Burada İslam sözünü müfəssirlər bizim qəbul etdiyimiz İslam kimi tərcümə eləmirlər. O da var içində, amma o deyil. İslam burada deyiləndə lüğəvi mənası nəzərdə tutulur. Yəni, Allah-u Teala müslim olmaq Allahın qəbul etdiyi dindir. Allah deyir, bu tərəfə get, get. O tərəfə getmə, getmə. Bu Allahın dinidir. İndi, Yahudilərin zamanında, Süleyman Peyğəmbərin zamanında Allah-u Teala deyib ki, bu tərəfə get. Həmin dövrün adamları Allaha təslim olublar, gedirlər o tərəfə. Müsəlmandır. Allah qəbul edir. Xristianlıqda deyib, bunu elə. İsa Peyğəmbərə tapşırıb ki, onlara denən bunu eləsin. Eləsinlər. Onlar da eləyiblər, məsihilər. Allah Teala qəbul eləyir. Çünki Allaha təslim olublar. İndi də bizə Allah Teala başqa sözlər buyurur. Biz də qəbul eləyirsə, Allahın qəbul etdiyi dinlə maliki. İslam bu mənadır. Amma İslam ağıl dini olduğu üçün özün tamam sığortalayıb hər tərəfdə. Həm öz icrasını sığortalayıb, həm ideyasını sığortalayıb. Quranda ayə var. İnna nahnu nazzalna zikr və inna lahu lahafizun. Biz göndərmişik Quranı, biz də qoruyacağıq. İslamda yəni bu Qurandan qaynaqlanan bir dindir. Yaxşı, necə qorunacaq? Görəsən İslam dini də başqa dinlər kimi, başqa ideyalar kimi, əqidələr kimi elə yaranıb, sonra bıraxılıb tarixin axarına ki, nə olurlar? 5 nəfər nəfsipərəst gəlsin, desin ki, filan kəs olsun bizim dinimizin böyüyü, hə olsun. Oradan 15 nəfər çıxsın, desin ki, yox, bəhmən kəs olsun, hə o olsun. Və adları səhabə dedi, ya, hamısın qəbul eləyək? Ya, sığortası var, qaydası var, qanunu var. Yəni, belə deyək də, İslam dini bir dənə Yapon proqramçısı qədər düşünüb, ya düşünməyib. Mən bu maşını bıraxıram, buna qarantiyə verim, ya verməyim. Bu qədər ağlı var imiş İslam yaradanın, ya yox imiş. Bir bütpərəs qədər uzaq görənliyi var imiş, yox imiş. Bu, aktualdır. Və məzhəblərin yaranmasında və İslamın bugünə qalmasında, hətta həyatımızın bugünə qalmasında bu məsələ düyün nöqtəsidir. Bu atılsa hər şey düzələr. Əsr İslam hansı
marifdən ibarətdir bu düyündə də hamısı. Əgər bilinsə, biz Qur'anı, Qur'an elmlərini kimdən öyrənməliyik? Başqa istədə ehtiyacımdır. Bilirik də, müraciət mərkəzini bilirik. İndi o düzlüyə şəxdiyər özü bilər. İlahi, sən təyin eləmdir. İndi heç kəsə Allah təyin eləməsə, onda bizim əlimizdə çoxlu dəstavizlər var. Sabah qiyamət günü Allaha deyərik ki, mən belə yaşadım. Niyə? Gördüm, sən bir din göndərmirsən, bardaqdır. Hərə bir tərəfə də artır. Mən dedim, qəbul eləmirəm. Heç birini qəbul eləmirəm. Allahın rəhbər təyin etməməsini qəbul etmək, İslama bardaq demək deməkdir. Öz boşnalıqdır. Necə ki, böyük alimlərdən biri bu uçuruma uçub. Yazır öz kitabında ki, təəssüf ki, bizim əziz İslamımızın rəhbərli qanunu yoxdur. Desəniz, niyə belə deyirəm? Cavabım var. Birinci rəhbəri 5 nəfər seçdi Səqifəyi Bəni Saidədə. İkinci rəhbəri birinci rəhbər təyin elədi. Üçüncü rəhbəri 6 nəfərli şura təyin elədi. Dördüncü rəhbəri cəmaat yığışdı seçdi. Beşinci rəhbər zorla gəldi hakimiyyətə. Və hamısında müsəlmanın baş bilənləri qəbul elədilər. Dedilər, əhə, qəbul. Hətta hədislər düzəldiblər. Kim öz dövrünün rəhbərinə tabi olmasa, cahiliyyət dövründə ölən adam kimi ölüb. İndi həmin rəhbər gecid kimi zinadı, kardı, məhrəmlərindən ailə qurur, xalxın arvadını, uşağını gətirir sarayına, Peyğəmbərin nəvəsini, imamı öldürür, küfr eləyir, Kəbəni mancanaqla dağıtdırır, səhabələrin ailələrini qırıb çatır, namusuna təcavüz eləyir, ev yox rəhbər, tab olmalı. Həccac ibn Yusifin ayağının altını öpməlisən. Niyə? Peyğəmbər deyib ki, kim dövrünün imamına beyət eləməyib ölsə, cahiliyyət dövrü kimi ölür. Həccac ibn Yusif kimi tarixin ən sadist, ən qəddar, məlun adamın ayağının altını öpməlisən. Rüsvayçılıq deyə bu İslamcın. Adama deyərlər, sənin dinin budur. Kim gəldi başayı qabağında? Nə dindir bu? Xristiyanlıq bundan yaxşıdır ki. Yahudilik bundan yaxşıdır. Atəşpərəstlik, bütpərəstlik. Dinsizlik bundan fəlsəfə baxımdan yaxşı görsənir. O yaxşını da qəbul eləmir, pisi də. Bu isə hamısını qəbul eləmir. Bəlkə o dinsizə başa salsın, qəbul eləməz Yezidin hakimiyyətini. Amma bu qəbul edir. Yaxşı, bəs İslamı necə məna eləyək? Bu yaxınlarda elə qardaşlarımızdan birisi bir disk göstərdi mənə ki, böyük türk ilahiyyatçılarından biri biz Cəfərilərin Əhl-i Beyt sevgisini gözəl təfsir edir. Deyir, bilirsiniz şiələr niyə Əhl-i Beyt, Əhl-i Beyt deyə çığırırlar? Bilirsiniz? Olan dərdi var. Dərdi budur ki, Əliyinin atası Əbu Talib kafirdir, bilmirlər onu necə misalım eləsin. O qədər avamlılar bu şiyələr ki, İbrahim Peyğəmbərin atası Azəri zorundan deyirlər atası deyil. Əbu Talib ki, kafirdir zorundan onu istəyirlər. Pak kimi qələmi versinlər. Buna görə Əhl-i Beyt, Əhl-i Beyt çıxırırlar. Görək doğrudan Peyğəmbər də bizim dediyimizi deyirmiş, ya bu ağıllı insanların dediyini deyirmiş. Görək doğrudan Peyğəmbər Səlavatullah da Əbu Talibə paka çıxartmaq istəyirmiş, Əhl-i Beyt çıxırırmış. Gözəm Peyğəmbər Səlavatullah da Səfinə hədisini, Mənzilət hədisini, Hədis-i Səqələyni, nə bilim, yüzlərlə Qədirxum hədisini, bunların hamısını elə belə ona görə deyilmiş ki, Əbu Talibi paka çıxarsın. Ümumiyyətlə, Əbu Talib napakdır, paka çıxartmaq lazımdır. Elə bir dənə Buxarı götürdü, bir kitab yazdı, hədis yazdı ki, filan şey, filan zürəlib, Əbu Talib cəhənnəmdədir, vəssalam, Allah atacaq Əbu Talib cəhənnəmə. Yəni, Buxarinin dedikləri Qurandan üstündür. Quran deyir ki, harda ki, subut dəlil yoxdur bir şeyə, sus, yoz yaxşılığa.
İndi bizim sübutlarımızı qəbul eləmirsən. Öz sübutun da yoxdur. Nə var, nə var Buxari deyib. Həmin Buxari ki, öz dövrü, həm müasiri olan İmam Cavad əleyhissalamla bir dənə də hədis yazmıyor. İndi biz Hüsnüzən eləsi deyər bir dənə yazıb. Məsələn, Əli əleyhissalamdan 27 dənə cəmi hədis yazıb. Əbu Hüreyrədən isə, nə bilim, 300-400 dənə hədis yazıb. Bu Buxaridir. Həmin Buxari haqqında alimlər yazırlar ki, Buxarini hardasa Quran kimi qəbul eləmək olur. Hardasa Quran kimi qəbul eləmək olur. Və bunların da çarəsi yoxdur. Bunlara ayə gəlib ki, Əbu Talib cəhənnəmdədir. Buxari ayəsi. Yəni, bunlar müşriklərin içində doğrudan belə bir analog olan adam tapa bilirlər ki, 42 il Peyğəmbəri müdafiə eləsin qohumçuluğa görə. Əbu Lahəb də Peyğəmbərin əmisi idi də. Yəni, Peyğəmbər bir müşrikin ölümünü ammul huzn adlandırıb da, hüzn ili, qəmqüssə ili, ki, bir nəfər müşrik ölüb. Hələ bütün bunları qoyduq bir kənara. Yəni, doğrudan bu alimin insafsızlığı, bu alimin cəhaləti o həddə çatıb ki, mütəvatir həddindən də keçən əhl-i beyt hədislərini atır kənara, deyir şiyələr ona gəl əhl-i beyt deyirlər ki, Əbu Talibi paça çıxarsınlar. Bu alimi efirə verən kanal xəcalət çəkmir. Bu alim utanmırız müfəssir adından. Bu alim sabah əhl-i beytə nə cavab verəcək bu elədiklərinə görə? Əlbəttə o cavab verməyəcək. Çünki onun Allahının əlaməti var. O bizim Allah deyil. Onun Allahın ayağı var, baldırı var. Göstərəcək, bu da tanıyacaq, göndərəcək onu cənnətə. O bizim Allah deyil ki. Onun öz Allahı var. Onun öz tanrısı var. Bizim Quran ayəsi ağzımızı bağlayıb, deyir ki, kim dedi La ilahe illallah Muhammedun Resulullah sallallahu aleyhi ve aleyhi? O müsəlmandır. Amma bunlara çatmıyor bu ayə. Bunların bir xüsusi qəlibi var, bir dəst cihazı var. Kim xoşlarına gəlmir, salırlar o cihaza, adın qoyurlar, qoyurlar kənara, və səlam. Hə, bu çox əhl-i beytdir. Bildim, əhl-i beytin başlarından biri Əlidir. Əli səlamın atasına görə edir. Hə, getdi. O biri deyir ki, əhl-i beyti çox sevirim. Bunlar həddi aşıblar. Əhl-i beyti Allah adı verirlər. Allah akbar. Peyğəmbər deyir ki, ya Əli, bu ümmətin sənə Allah deməsindən qorxmasaydın, sənin haqqında elə söz deyərdim ki, hamı sənin ayağının altını torpağını öpərdi. Hələ çox söz deməyib. Hələ çox söz deməyib onun dediklərini deyirik, ricalla sübut eləyirik, dirayə ilə sübut eləyirik, ayə ilə sübut eləyirik, belə Quranı qoyuruq qarşıya, hədisi qoyuruq qarşıya, Buxaridən gətiririk, İbn-i Kəsirdən gətiririk, Müslimdən gətiririk. Qəbul eləmir. Deyir ki, hə, bunlar əhl-beytdə qulub eləyiblər, həddi aşıblar. Deyirlər, əhl-beyt öz ölümünü bilirdi. Öz ölümünü bilmək böyük şeydir və ya. Allah Teala buyurur ki, mən yettəqillah yəcəlləhu məxrəcə, mən yettəqillah yəcəlləhu furqana. Kim Allahdan qorxsa ona çıxış yolu verərəm, ona furqan verərəm, ona nur verərəm, gözünün qabağını görər. Bu nurun effekti nədir axı? Projektordur, bu 5 addımı göstərir. Nədir bu nur? Adamda dərrakə gözəl şeydir. Doğrudan Allah adama bəla göndərəndə əvvəl onun ağlı çıxır başından. Bunların böyüyü Səid Nursi deyir ki, ay balam, əhl-i beytsiz din hessatdır. Bu deyir ki, əhl-i beyt yəqin Əbu Talibə görə düzəldi. Təəssüf ki, belə müsəlman qardaşlarla qardaşlıq eləməyə məcburuq. Dilimiz də gödəydi. Çünki adımız qalıb çaxnaşması olan. Adımız qalıb, bunlar adımız qalıb deyəndə biz çox yaltaqlanırıq bunlara. Valla çox yaltaqlanırıq. Bunlar bizi biz qəbul edəcəyimiz kimi qəbul edəmirlər ki. Mövləvinin bir şeiri var. Deyir ki, nəfs əcdahadır, ölməyib ki o. İmkanı yoxdur, dayanıb gözləyir. Bunlar da əcdaha kimidirlər.
ağızlarını açıblar ki, bir dənə Cəfəriliyi, Əhlibeytçiliyi, Şiəliyi, həqiqəti, həqiqi İslamı açıqlayan bir nəfər olsun. Balaca bunların xətrinə dəysə, bunların məsələn Quran qədər mühüm kitab yazmış aliminin xətrinə dəysə, onun damğala qoyu tərəfə. Rafizidir, həddi aşıb, ağın çıxardıb, ixtilaf salır. Belədir. Bizim qarşılaşdığımız insanlar belədirlər, çox təəssüf. Görə Peyğəmbər sələvatlı İslam haqqında nə deyir? Buyurur ki, Əl-İslamı uryanın. İslam çılpaqdır. Yəni, sən ki, deyirsən, müsəlmana, sənin bu əqidən çılpaq əqidədir. Hələ böyür başında heç nə yoxdur. Hələ skleti var, maketi var. Fəlibasuhul həya, onun paltarı həyadır. Və zinətuhul vəfa, İslamın bəzəyi vəfadarlıqdır. Və muruətuhul əməlus salih, İslamın mərdliyi, mərdanəliyi, cömərdliyi salih əməldir. Və imaduhul vərə, İslamın sütunu, dirəyi, təqva və vərədir. Vərə təqvadan biraz üstündür. Təqva budur ki, insan düşüb günahların içinə elə edir ki, günah eləməsin. Vərə budur ki, insan heç elə şərait yaratmış günahların içinə düşsün. Və li kulli şeyin əsasın. Peyğəmbər sələvatullah buyurur, hər şeyin əsası fundamenti var. Bəzəyini, düzəyini, dirəyini, sütununu dediyim, fundamenti var. Və əsasul İslam hübbuna əhlil beyt. İslamın əsası biz əhlil beytin sevgisidir. Yəni, əhl-i beyt sevgisi qəlbində olmayanın İslamının fundamenti xarabdır. Ay qardaş, hər namazda həmin əhl-i beyti salavat göndərirsən, sonra deyirsən ki, əhl-i beyti Əbu Talibə yeri düzəldiblər. Əgər bir nəfər müsəlman məzhəbinin asılı olmayaraq, təşəhhüddən sonra Peyğəmbər Ali Peyğəmbərə salavat göndərməsə namazı batildir. Yəni, Yezid məlun. Əgər namaz qılırdısa, təşəhhüddə salavat göndərdiyi adamı öldürtdürdü Kərbalada. Peyğəmbər buyur, İslamın əsası Əhl-i Beytin məhəbbətidir. Niyə? Əhl-i Beyt. Niyə axı Əhl-i Beytin məhəbbəti? Peyğəmbərin sülaləsi də ona görə. Yəni, qədim krallar dövrü kimi, padişahlar dövrü kimi, padişah, şahzadədir bu. Əsl zadədir ona görə. Doğru da ona görədir. Baxın, Peyğəmbər sələvatullah İslam uğrunda 23 il mübarizə aparır. Bu 23 ildə Peyğəmbər sələvatullahın vurub dişini sındırıblar. Alnını yaralayıblar. 3 il iqtisadi blokadada saxlayıblar. Sürgündə saxlayıblar. Öldürmək istəyiblər qaçıb Mədiniyə. 10 il müddətində 82 dənə müharibə edirlər Peyğəmbərə qarşı. Mədinənin içində münafiqlər Peyğəmbəri dəfələrə terror eləmək istəyiblər. Peyğəmbərin qızın döyüblər. Nizə ilə vurublar Kəcavədə, Əzrəti Zeynəb Peyğəmbərin qızını. Peyğəmbərin, nə bilim, oğlu ölüb məsxəriyə qoyublar. Peyğəmbərin əmrisini şəhid eləyiblər. Peyğəmbərin İman gətirmiş səhabələrinə zülümlər eləyiblər. Peyğəmbərə nə zülümlər? Bunları konkretləşdirək Peyğəmbərin sözündə. Buyurur ki, heç bir Peyğəmbər mənə qədər əziyyət çəkməyib. Bu əziyyətin nəticəsində Peyğəmbər bu İslamı bir adama tapşırdı ya tapşırmadı. Yəni Peyğəmbəri 20 il əziyyət çəkdi ki, 5 məzhəb yaransın. Peyğəmbər 23 il əziyyət çəkdi ki, 5 dənə namaz yaransın. 23 il zülmə dözdü ki, axırda İslam düşsün Muaviyənin Yezidin əlinə. Ya Abbasi Əyyaşların əlinə, ya Bəni Üməyyə zırramaların əlinə. Buna görə Peyğəmbər gəlmişdi. Əgər bir nəfər desə ki, Peyğəmbər 23 il əziyyətini ölümü ilə sona çatdırdı, o adamın ya öz ağlı yoxdur, ya biz ağılsız hesab eləyir. Heç bir ağlı zərrə qədər, talım ağlı 100%-dir. Ağlı 1% olan adam heç vaxt bu qədər əziyyət çəkib axırda boş yerə verməz. 23 il əziyyət çək.
Müsəlmanların bütün hər şeyini bildir. Axırda deyən ki, müsəlmanlar bilirsiniz nə var? Başınız qarnınıza girin kef edin. Kim xoş gəlir xəlifə seçsin? Xəlifə yazıq da özü deyir ki, ay balam, mənim bir şeytanım var. O mənə müsəllət olanda mənə yaxın durmayın. Ağlayırlar, deyirlər, bəh, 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 nə qədər təvazökar insanı görürsən. Əşi, bu adam dad çəkir ki, mənə yaxın qalmayın. Şeytan məni qoymur hərəkət eləyən. Şeytan mənə müsəllət olanda mənə yaxın qalmayın. Hamı deyir, bunu da fəxrlə deyirlər ki, birinci xəlifə çox mütəvazı adam idi. İkinci xəlifəyə bir dənə arvad sual verir, bilmir. Arvad durub hökmü danışır. Ömər deyir ki, hətta ümmətin qadınları da Ömərdən savadlı deyirlər, fay atı ilə təvazökarlığa baxır. Peyğəmbər buna görə din gətirmişdi ki, kim nə istəyir eləsin? Peyğəmbər buna görə din gətirmişdi ki, gəlib desin ki, ay cəmaat, cahiliyyət dövründə şura ilə məsələni həll eləyirdiniz. İslamda şura yoxdur. Möminlərin İctimai işlərində şura var, İslam işlərində şura yoxdur. Məşvərət əmri ilahidə olurmu? Heyhat! Çəkdilər cəbrlə Mövlanın da şura başına. Allahın içində məşvərət olar. İlahi, sən məsləhət görmüsən ki, Əli xəlifə olsun. Biz məsləhət görmürük. Əhl-i beyt İslamın sığortasıdır. İcraçısıdır. Ona görə Əhl-i beytin sevgisi İslamın təməlidir. Xoşumuza gəldiyi üçün yox. Ona görə də İmam Hüseynə ağlayanların ən mərifətlisi o göz yaşı insanı cənnətə aparar ki, biləsən İmam Hüseyn kimliyidir ağlayasan. Yəni, İmam Hüseyni elə belə sevmək də savabdır. Peyğəmbər nəsli olduğu üçün sevmək də savabdır. Amma əsl İmam Hüseynin sevgi odur ki, İslamın kökünü qazdılar. Ona görə ağlasan, İmam Hüseynin ölümünə ona görə ağlasan, göz yaşın cənnət bulağıdır. Sən İslam üçün ağlayırsan. İmam Hüseyin İslam, İmam Hüseyin ağanın dövründə elə həmin xilafət sistemi biraz eybəcəri formada davam edirdi. Yenə də müsəlmanlar cümə namazları qılırdılar, cəmaat namazları qılırdılar. İmam Hüseyin dedi, bu namazlar batildir. Allahu Ekber, bizim namazımızda batil deyil. Hamı namaz qılır, deyil, batildir. İmam Hüseyin gördü, bunlar başa düşmürlər. Bunlara mən başa saldıram, düz namazdan əyr namazın fərqini başa düşmürlər. Dedi, başqa çarı yox, ya gedib özümü öldürəm. Gələk mənim qanımı gezib töksün, bilsinlər ki, İmam Hüseyin düz deyirmiş, ya müsəlmanlar iki yerə ayrılır. Qan tökən müsəlman, İslamçı müsəlman. Onda bildilər. Onda ayıldılar. İmam Hüseyin buna görə şəhid oldu. Bunların iç üzün başa salmağa. Yəni, İslam ki, Peyğəmbər gətirib, o bu İslam deyil. O İslamda hər kəs xəlifə ola bilmir. O İslamda hər xəlifə istədiyi hökmü verə bilmir. O İslamda Qurandan kənara çıxan zərrə qədər iş bidətdir və küfürdür. Lənətdir. İndi biz həmin bu sözü deyirik. Nə qədər ki, biz İmam Hüseyin İslam kimi qanımız tökülməyib, deyirlər ki, bunlar bidət eləyirlər. İmam Hüseyini İslamdan bir tuturlar. Gətirir Quranına olmayan hökmü, salır Quran ayəsinə. Adını da qoyur ki, gözəl bidət. Deyirsən ki, bu bidətdir, deyir ki, bura bax. Sahabiyə sataşdı. İslamın təməlində sahabə yoxdur. İslamın təməlində Quran var, sahabə sözü yoxdur orada. Sahabələrdən biri Hucurat surəsinin təfsirində qeyd elədi onu. Həmin o Vəlid ibn Uqbə idi ki, Peyğəmbərin elə sahabəsi idi ki, Peyğəmbər onu göndərmiş zəkət yığmağa. Gəldi zəkət yığdığı qəbilənin adına böhtan dedi, Quranda gəldi ki, o fasiqdir. Balam, Quran da deyir, sahabə fasiqdir, bu deyir, yox, adildir. Burada deyirlər ki, kasa aşdan istidir. Aş tökərsən kasaya, kasa istiləşər. Bunların kasası aşdan istidir. Danışdım bir əhvalatı sizin üçün. Bir İspani İsrail dövründə biri getdi, peyğəmbərliyi iddiası elədi, qoşun yığdı başına, axırda dedi ki, ay cəmat, vicdanı ayıldı, dedi ki, ay cəmat, mən səhv eləmişəm, dedilər, sən dindən çıxma. Mürtəd də olmuşsan. Həmin məsələdir, Quran deyir ki, ay balam, sahabə fasiqdir. Quran münafiqin surəsini göndərib, münafiqlər, münafiqin mənası budur. Üzdə müsəlmandır, içində kafirdir. Deyir, yox, sahabə fasiqdir, münafiqdir.
Əhl-i Beytin məhəbbəti, onlar qara gözlər, ala gözlər ona görə deyil. Ona görə Şəhid Mütəhərri rəhmətli deyir ki, İmam Hüseynlə Həzrət Əbu Əl-Fəzl Əli Əkbərdən danışanda başlamayın ki, avamyan söhbətlər, ala gözlü Əli Əkbər, kakülün qan tut, belə sözlər deməyin. Avam söhbətləridir bu. Deyin ki, Əli Əkbər buna görə getdi, öldürdü özün. Əli Əkbər buna görə getdi, şəhid oldu. Qasim buna görə şəhid oldu. Əbu Əl-Fəzl buna görə şəhid oldu. İşlərin deyin. İndi əstəğfurullah, əli yazbillah, üz istəyirəm Həzrət Əbu Əl-Fəzl ağadan. Əbu Əl-Fəzl ağa məsələn, üz gözdən eybəzər olsaydı, Kərbada şəhid olsaydı, xoşumuz gəlməməli idi. Uzun qol olmasaydı, xoşumuz gəlməməli idi. Biz İslam'a görə hər şeyi nəzərdə tutmalıyıq. Belə boşluqları olan insanların sözlərinə aldanıb, mən çox xahiş edirəm qardaşlardan, avam-avam suallar verməsinlər. Gəlib sual verirlər. Bir mövsüm ağanın qəbrin üstə etmək. Orada fırran ləqəb. Əkşi, bir dəqiqə dayan sən. Gündə çayxananın başına 1000 dəfə fırlanırsın. Şirk olmur, küfr olmur. Bir dənə küçədə bir dənə xanım görəndə 10 kilometrə sonra dayıcaq. Şirk olmur. Onların ağzımıza attığı sözləri bir-birimizə deyib aldatmayaq özlərimizi. Demirlər hər şey Qurandandır. Bir dən Quran ayə gətirsin ki, bir müsəlmanın qəbrinə gətirmək şirkdir. Gətirsin. Demir hər şey Qurandandır. O da gətirsin də. Biz ona deyirik ki, Quran-ı Kərim deyir ki, Peyğəmbər sələvatullahın yanına gəlib üzr istəyin Allahdan, Allah sizi qəbul eləsin. Bir şərtlə ki, Peyğəmbər də üzr istəsin siz üçün. Şəfaatdir də bu dünyada şəfaatdir. Deyir, yox. Peyğəmbər haqqında ayə gəlmişdi. Sən bu bir işlərsin ayə gətir. Belədir. Qadaşan da ayə gətirir ki, imenli, maçdağı da, şüvələnda, bir mövsüm ağanın qəbrini ziyaret eləmək şirkdir. Gətirdən. Madəm meyyar yoxdur, Allah Quranda buyurur ki, vəhvə məəkum əynə məqundum. Harada olursa olun, Allah sizləndir. Yaxşı. Mən də belə qəbul eləməliyəm də ayəni. Deyirsən, ah, təbil yoxdur, yozmaq olmaz. Yozur əlbəttə. Deyir ki, Allahın elmidir. Harada yazıb Allahın elmidir. Vəhvə məəkum əynə məqundum. Haradan Allahın elmi oldu? Allah deyir ki, haradasız mən sizin bir yerdəyim. Allah deyir ki, sizə şah damarınızdan yaxınam. İndi Allah bizim boynumuzdadır. Yox, bunun mənası başqadır. Niyə başqadır? Niyə mən mənanı başqa eləyəndə Əhl-i Beyt hədislərinə əsasən xoşuma gəlmir, amma sən eləyəndə olmalıdır, niyə? Bax, belə şeylərdən qaçmaq üçün Əhl-i Beyt sevgisi bizə vacibdir. Bizim mərifətimiz buradan gəlir, qanacağımız buradan gəlir, elmimiz, marifimiz buradan gəlir. Biz Əhl-i Beytin huzurundan qidalanmalıyıq. İmam Hüseyn ağa Kərbəla şəhidləri ona görə gedib şəhid olmayıblar ki, belə avam adamlar müsəlman olsunlar. İmam Hüseyn ağa ona görə şəhid olmayıb ki, müsəlmanlar belə avam düşünsünlər. İmam Hüseyn ağa balaca körpəsini ona görə qurban vermədi ki, bu günləri gəlsin 5 dənə vahabinin sözünə desin ki, filan şey görürsün, şirkdir ya şirk deyil. İmam Hüseyn diri müsəlman istədi, ağıllı müsəlman istədi. Ağıllı müsəlman. Onların ağlına da Kərbəla şəhidlərindən biri gözəl cavab verdi. Onlar ki, deyirlər, biz ağıllıyıq, siz başa düşmürsünüz. İmam Hüseyn ağan sahabələrindən biri çox igid qəhrəman sahabə idi. Gəldi meydana, gördü ki, mənim meydanıma çıxan yox. Zirehi çıxardı, atdı o tərəfə. Biri dedi ki, əkşi, sən lütbədəndən gəlirsən, sən qılınz deyə bu, doğrayacaq səni. Dəli olmusan? Dedi, bəli. Əgər sizi İmam Hüseynin üzərinə gətirən ağıldırsa, mən o ağılı istəmirəm, mən dəliyəm. O ağıl belə ağıldır. İmam Hüseynə bu ağıl lazım deyil. İmam Hüseynə o ağıl lazımdır ki, onun emosiyası da ağıllıdır, dini də ağıllıdır, imanı da, rəhbərliyi də, hər şey ağıllıdır. İmam Hüseynə bu ağıl lazımdır. İmam Hüseynə hər vəhhabinin sözünə atılıb düşüb, sinə haramdır, zəndir haramdır deyən ağıllı lazım deyil. Bu ağıllı, bunun ağlı elə ağılsızlığına bərabərdir. Ayətullah Rızman Fazıl Lənkiranı rəhmətullah əleyh buyururdu ki, siz bu səfihlərin sözlərinə qulaq asmayın. Həzrəti Zəhra salamullah əleyhanın şəhadətində düşün küçələrə sinə vurun. Niyə? Çünki Zəhradan nə qədər danışsan, cəmatı sinə vurmaq qədər çatmayacaq. Bir nəfər adam durur, etiraz edir. Hansı zalim hökumətə? Nə deyir qulaq asmırlar? Mitingdə qulaq asmırlar.
elək gedir özünü yandırır. Ya aclıq səsi elə bütün müxbirlərlər yığılıb baxır. Nə olub? Ən avam işdir, ən haram işdir adamın özünü yandırması. Ən murdar işdir həmin aclıq səsi. Çünki heç bir mənası yoxdur. Amma hamı qulaq. Hə, nə olub bu? Adam belə eləyir. Zəhranın müsibətindən böyük müsibət var. Ə, nə olub, belə siz ağlayırsınız. Bəli, ağlayırıq. Biz imamımıza nə gələnə qədər ağlayacaq. Kim ağlamaq istəmir, gülmək istəyir, getsin, gülsün. Bizim ağlayan oğlanlarımız dünyayla zalim Qadir Hökmətin 31 gün mələtdi. Amma sizin gülənlərimiz İslamı dünyada bir abir eləyib. Ağıllı ağlamaq səfeh gülməkdən çox yaxşıdır. Müqayisə olunmaz dərəcədə yaxşıdır. Bilin ki, Əlinin və Zəhranın məzlumiyyəti bu gündə davam edir. Təkcə o tərəfdən yox, bu tərəfdən. Biz Əhl-i Beytlərin içində. Biz ki, Həzrət Zəhranın şəhadətində, Əleyhisselamın müsibətində gedirik orada, burada, iftar adı ilə, o başdan adı ilə gəzirik, dolanırıq. Allahın vəlisinin müsibətini keçirmirik. Biz ki, pullarımız evdə aşıb daşıb yığmışıq ki, lazım olur sabah qara günümüzə. Həzrət Zəhra haqqında ehsan vermirik, birdən məclis keçirmirik. Belə Zəhranın məzlumiyyətidir də. Biz bilirsiniz kimə bənzəyirik. Həzrət Əlinin Həzrət Zəhra ki, qapı dolanırdılar. Ay Ənsar, kömək eləyin. Haqq, Allahın haqqı tapdanır. Qapını çırpırdılar üzlərinə. Həmin məsələdir. Yəni sən, bir nəfər adam, Zəhranın haqqını açıqlaya bilərdin, açmadın. Və ayə gəldi sənin şənivində. Və mən yəqdum şəhadətə fə innəhu atımın qalbı. Kim şəhadəti gizlətsə, onun qəlbi günahkardır. Yəni bugün o qatillərin varisləri görürlər ki, biz rüsvay oluruq bunların sinə vurması ilə, zəncir vurması ilə, ağlaşması ilə. Ne eləyirlər? Başlayırlar bunları özləmək. Şirkdir. Quranda ayə gətir sinə vurmağa, Quranda ayə gətir zəncir vurmağa. Bilirsiniz niyə bunu eləyirlər? Axı, onun babası öldürür, baxın. Onun sələfi öldürür, baxın. İstəmir rüsvaysızlığı davam eləsin. Buna İslam lazım deyil ki. Buna lazımdır. İslamdan su istifadə edib İslam yaratmışların dinin yaymaq. Buna bu lazımdır. Və ona da mani olana, təbii ki, bütün diktatorların, zalimların xasiyyətidir. Hitlerin 30 nəfər alimi var idi. Nə deyirdi? Faşizmin ideoloji bazasını yaradın. Faşizmin ideoloji bazası budur ki, məndən başqa səhv edir. Bu nə baza? Yox, baza yaradı. Elmi sözlərinə. Alman xalqı ali irqdi. Bunu düzəldin. Elmi sözlərinə, elə belə yox. Bəzək düzək vurun. Muaviyə Yezdi təyin eləyəndə yığdı nəsə nəfər alimi. Dedi, sizin hər özə filan qədər verirəm. Sabahları mən danışanda sözümü kəsin qışqırın başıma. Deyin ki, ay Muaviyə, ölüb gedirsən, cəhənnəmə gedirsən, axı xəlifə təyin edir öz yerivə. Atası, bunlardan birinin oğlu, gördü atam gəldi, ata, dedi, ata neçəyə sattın? Nə idi imanıvı? Dedi, buna sözdü, imanı satma etməmişdi. Nə qədər verdi Muaviyə sizə bu söz deməkdi, 30 min. Yığır alimləri ideoloji bazı düzəldir. İndi bunlar da görürlər ki, ah, biz bu qapını yandırıblar. Bu Hüseyni öldürüblər. Necə eləyək bəs? Bizimkilər öldürür, baxın. Gəlin elə danışaq ki, bunlar olsunlar batil. İbn-i Teymiyyə bilirsiniz nə deyir? Deyir, əgər Həzrəti Zəhra, salamunaleyha, birinci xəlifəyə qarşı çıxmışdısa, ondan nəsə tələb eləmişdisə, bu xəlifənin neybi deyildi, Zəhranın neybi idi ki, xəlifənin reynə çıxdı. Yəni, Quran deyir ki, mən Zəhranı pak eləmişəm. İbn-i Teymiyyə deyir ki, ay Quran, sən səhv edirsən, mən düz deyirəm. Xəlifə düz deyir, Zəhra səhv deyir. Bunlarla üzbəyüzüyü biz. Amma haqqımız yoxdur bunlara qarşı açıqın barizə aparaq. Niyə? Çünki adımız pis çıxır. Biri gəldi deyir ki, ya Əli. Əli ə.səlam, qansı imam idi. Bəzi məli, onlar var, mən onları lənət demək istəyirəm. Eləyim, halaldır. İmam buyurdu, halal deyir. Amma səni lənət eləyən müsəlman kimi tanıyacaqlar. Eləmə. Belədir vəziyyət. Bizdə doğru misal var, deyir ki,
Bence de yeri diyor koy demon. Diyor götürüm ben götürüm. Götür koymur dinç oturam. Kaşıyıram kanım çıxır, kaşımıram canım çıxır. İndi bizim vəziyyətimiz belədir, çarəsizlikdir. Dilimiz, ağzımız bağlıdır. Elə məcburuq üstü örtülü bəzi şeyleri işarə eləyə qurtarsın, geçsin. Amma əslində çox çətin adamlarla üzbəyüzük. Bunların gücü çoxdur. Əlbəttə maddi baxımdan. Mənəvi baxımdan bir neçə məsələdə bunlar bizdən zəifdirlər. Məntiq yoxdur. Və ən mühüm məsələsi. Məsələ. Bunların əhl-i beyti yoxdur. Əgər qərar olsa ki, doğrudan da Peyğəmbər sələvatullah mənim ümmətim 73 firqə olacaq, hədisi düzdür. Əgər qərar olsa ki, o 73 firqədən hansı həqiqi firqədir, onu Peyğəmbərdən soruşaq. Peyğəmbər buyurdu ki, bu mənim əhl-i beytimdir. Kim bunun dalıca getsə, nicat tapdı. Kim getməsə, bədbəxt oldu. Əhl-i beytin tərəfdarları kimdir, onlar nicat tapdılar. Qalanlar da başlarına çarə qılsınlar. Allah Teala əhl-i beytin müntəqimini, əhl-i beytin davamçısını, varisini yerin göyün bəlasından hifz eləsin inşallah. Amin. Anın zuhurunda təcil eləsin. Amin. Tüm müsəlmanlara haqqı qəbul eləməyə qədər ağıl kəramət eləsin. Amin. Allah Teala bizi yerdəki, göydəki bütün fitnələrdən, hilələrdən, şeytanın şərrindən, ağılsızlıqdan, səfahətdən, cəhalətdən xilas eləsin inşallah. Amin. Allah Teala haqqı qəbul eləməyənlərin qəlbinə nur salsın inşallah. Amin. Allah Teala bizi istəməyənləri bizə müsəllət eləməsin. Amin. Allah Teala bizi dünya axirətdə əhl-i beytdən ayrı salmasın. Amin. Allah Teala qiyamət günü bizi peşman eləməsin inşallah. Amin. Cəmi müsəlmanları aqil, adil, haqqı qəbul eləyən, şəhadəti gizlətməyən, dünya axirətdə xoşbəxt eləsin inşallah. Amin. Ağanın zuhuru üçün səlavat zikr eləyək. Allahümme salli ala